Hörmətli xanım sədr və deputatlar, hörmətli hökumət nümayəndələri, büdcə edilən dəyişikliklər yaxşı. İndi bütün Azərbaycanın gözü bizdədir ki, bu dəyişikliklər onların həyatında nələri dəyişəcək. Hesablama etmişəm ki, ölkədə 190 manat almağa ehtiyacı olan düz 3 milyondan çox əhali var. Sərt karantin rejimi ölkəni məhv edir. 100 nəfər işçisi olan müəssisədə 20 nəfər işləyir. Güya hesablama aparılır ki, iş adamları heç kim ixtisar etməyib. İş adamları özləri müflis olmaqda, büdcə dəyişikliyi sahibkarları da nəzərə alıb deməklə də iş bitmir. Birazdan iş adamları da 190 manat istəyəcək, qoy bu sərt karantin rejimini əsaslandıranlar xalqın ehtiyacını ödəsin. Təbib, o cümlədən qərargahın bəzi nümayəndələri bizi Xoxanla qorxudur. O boyda Amerika sərt karantin etmir, Almanya, Fransa açılıb, Finlandiya adi həyatını yaşayır. Təbib isə deyir ki, hələ daha pis olacaq. Acından ölməyənlər də payızda öləcək. Bu nə təfəkkür, bu nə ritorikadır. Cəmaatı üzr istəyirəm, avam yerinə qoyublar. Qərargah və təbi dinləyəndə Quentin Tarantino'nun qorxu filmlərinə şükür edirəm. Bəsdirin millətin əsəblərini körladınız, psixoz etmişsiniz, ayıbdır valla. Ən yaxşısı onlara virusla yaşamağı öyrətmək lazımdır. Büdcə dəyişikliyi birbaşa hər bir vətəndaşın sosial həyatında görünməlidir və o hiss etməlidir ki, nəsə aldı, nəsə yedi, nəsə içdi. Yoxsa hər nazirlik, hər komitə, hər dara gözyaşı töküb bir layihə verir ki, pul ver. Ver, aparım, dağıdım, aparım, yeyim, aparım, xarici ölkəyə çıxarım, aparım, bir gündə tələm-tələsik yaratdığım firmaya verim, tez silim. Millət necə tarac olur olsun, nə işim var? Büdcə xərcləmələrinə nəzarət ciddi olmalıdır. O ciddiyyəti görmürəm, kim deyirsə uğurluq, talançılıq dayanıb özünü aldatmasın. Xeyli yüksək vəzifəli məmur çəkib özünü qoyub Himalay dağının başına. Amma bilin ki, oradan aşağı yuvarlananların aqibəti çox pis olur. Söz verirəm ki, sabaha kimi müqavimətim qırılmasa, təzyiqlərə edilən telefon zənglərinə tab gətirə bilsəm, bir-iki faktı da araşdırıb onların hamısının adını bir-bir çəkəcəm. Hələ telefonu qaldırmamaq nə deməkdir? Siz özünüzü nə zənn edirsiniz? Sizlər ən çirkin yollarla uğurlanan milyon və milyardlara sahib ola bilərsiniz, amma bu bizi və buradakı deputatları qorxutmaz. Qorxduğum Allahdır, dövlətin müstəqillik və ölkə suverenliyinin qorunması üçün ölkənin birinci şəxsinin qarşısında özümü məsuliyyətli sayıram və xanım sədrə təşəkkür edirəm ki, bu sözü deməyə mənə imkan verir. Büdcə uğurlamaları, şirtmələri, ayrılan vəsaitləri, yalançı tender və qohum əqrabanın adına açılan bir günlük şirkətlərlə silmə, qohumlarını, ən yaxın dost tanışını vəzifəyə təyin etdirmə ölkəyə və suverenliyimizə xəyanətdir. Suverenliyin rəmzi dövlət başçısı olduğuna görə həm də birbaşa ona yönələn sabotajdır. Görün Milli Şura təmsilçiləri nə deyir? Onlar öz dilləri ilə deyir ki, xalq pis günə qalsın, daha pis yaşasın, virus daha çox adam öldürsün, çoxluq yardım almasın və hökumətdən narazı qalıb küçəyə çıxsın. Bakı küçələri qana boyansın və onlar hakimiyyətə gəlsinlər. Hökumətin içində olan 5-ci kolon vəzifəsindən sui-istifadə edənlər, büdcəni uğurlayanlar və bizim pullarımızla özlərinə və övladlarına biznes imperiyası yaradanlar da Milli Şurada oturanların tərəfdaşlarıdır. Ay başına dönüm. 120-140 manata virus testi olar. Bilirsiniz ki, həkimlərə vəd edilən artım ödənməyib. Bilirsiniz ki, nə qədər insan xeylisi doğru olan şayə ucubatından xəstəxanalara müraciət etmir. Bir mənalı deyirəm ki, sərt karantin rejiminin davam etməsində maraqlı şəxslər və qüvvələr var. Qəşəngcə varlanırlar, qəşəngcə pul silirlər. Biz də burada büdcə təsdiq edək ki, onlar daha da varlansınlar. Büdcəyə, dövlət qurumlarının fəaliyyətinə nəzarət lazımdır və bu təklifi yenə də deyirəm ki, deputatlar, mətbuat və vətəndaş cəmiyyəti təmsilçilərindən ibarət nəzarət qrupu yaradılmalıdır. Və bir məsələni də deyim ki, mən burada oturan hörmətli Samir Şərifova hörmətim var, biz onunla görüşmüşdük. Öz amplamızda qalsaq da, mən ona təşəkkür edirəm ki, səbir və dözüm göstərdi və dövlət əxlaqı göstərdi. Və mənim dediklərimin heç bir aidiyyatı yoxdur hörmətli Sahil Babayevə. Onunla da mən ona təşəkkür etmək istəyirəm ki, göndərdiyim bütün məktublara, seçicilərinin problemlərinə də çox həssaslıqla yanaşıb. Sadəcə olaraq, insanlar var və mən onların adına sabah çəkmək istəyirəm, dövləti qorumaq lazımdır. Bugün birləşmək, həmrəy olmaq lazımdır. Bugün şəxsi, öz siyasi maraqları üzərində yaşayanlar, öz şəxsi maraqları üzərində yaşayanlar, iş quranlar dövlətə xəyanət edən şəxslərdir. Sağ olun.